Nevroloji xəstəliklərin diaqnostikası xüsusilə uşaq nevrologiyasında izləmə dayanır. Yəni, uşağı bir dəfə müayinəyə gətirdiyiniz zaman biz uşağın üzünə baxıb, onun diaqnozunu ilk dəfədən qoymağımız mümkün olmur. Təbii ki, bəzi vəziyyətlər var ki, heç bir müayinə tələb etmədən ilk dəfə uşağı görməklə artıq diaqnozunu qoyub heç bir müayinəyə ehtiyac olmadığını deyə bilirik. Ancaq böyük əksəriyyət xəstələr, xüsusilə bizim qrup olan xəstələr müayinəyə ehtiyac duyur. Yəni, hansısa bir müayinədən sonra biz xəstəyə diaqnoz və proqnoz haqqında məlumat verə bilirik. Bu səbəbdən əgər övladınızı bir dəfə uşaq nevroloquna göstəribsinizsə, onun nevroloji olaraq sağlam olduğu anlamına gəlməyin. Çünki uşaq nevrologiyasında uşağın inkişafı aybaay dəyişir və hər ayın öz nevroloji əlamətləri vardır və öz uşağın nevroloji inkişafında bir ləngimə və ya gerilik varsa, növbəti etaplarda özünü göstərə bilər. Bu səbəbdən rutin kontrollarınızı axsatmayın və vaxtı-vaxtında uşağınızı profilaktik olsa belə bir uşaq nevroloquna göstərməyiniz tövsiyə olunur.